Cəmiyyətdə ən çox rast gəlinən xəstəliklərdən biri dostlar, bizim su durğa adlandırdığımız bir xəstəlikdir. Bilmək lazımdır ki, su durğa nədir və bunun arxasında hansı əlamətlər və yaxud səbəblər dayanır. Bilmək lazımdır ki, su durğa sözünün mənası ruslardan gəlir və bu sözün mənası bizim dildə qıc olma və yaxud yığılma, tutma, kramp bu şəkildə ifadə etmək olar. Yəni bizim doğma dilimizdə dediyimiz qıc olma. Qıc olma məhz bizim istifadə edə biləcəyimiz sözdür. Səbəblər nədir? Baxmaq lazımdır ki, insanın birinci yaşına baxmaq lazımdır. Daha çox cəmiyyətdə qorxu yaradan təbii ki, cavanlarda və uşaqlarda ortaya çıxan qıc olmalardır. Yaşlılarda çoxlu səbəblər var. Beyin funksiyalarına bağlı ola bilər, epilepsi ola bilər. Vitamin çatışmazlığına bağlı ola bilər, ürək xəstəliklərinə bağlı ola bilər. Mən istəyirəm biraz cavanlarda danışaq, çünki uşaqlarda daha doğrusu. Çünki uşaqlarda uşaq olduğu üçün zaten daha çox xəstəlik yaşamış olmurlar və arxasında bəlli bir səbəb dayanır, hansı ki bu çox vaxt qızdırma olur. Bəzən insanlar bunu bilmir və bunu hadisəni çox böyüdə və əslində səhv yanaşa bilirlər və bu təbii ki xoşa gəlməz halların gətirib çıxartmasına səbəb olur. Uşaqlarda çox vaxt baş verən məhz qıc olmaların adlandırdığımız su durğanın səbəbi məhz qızdırmaya bağlı olur. Uşaqlar həssas olduğu üçün, orqanizm hələ tam formalaşmadığı üçün və buna aşırı şəkildə reaksiya verə bilirlər. Beynin ocaqlarının aktiv şəkildə reaksiya verməz. Qızdırmadan başqa təbii ki epilepsi də ola bilər, amma uşaqlarda daha çox, kiçik yaşlı uşaqlarda bu məhz qızdırmaya səbəb olur ki, beynin aşırı şəkildə aktivləşməsi məhz bu tutulmalara gətirib çıxardır. Biz tanımalıyıq ki, görək bu qıc olmalar ümumiyyətlə nədir və yaxud bu özünü hansı şəkildə göstərir və yaxud kimdə qıc olma olur və yaxud bu qıc olma olan zaman özünü hansı şəkildə göstərir. Ola bilər ki, siz uşaqla danışırsınız, uşaqla danışan zaman uşaqda bir adi durğunluq halı müşahidə olunur və sizin verdiyiniz suallara reaksiya vermir. Və həmin uşaq hansı ki gözlərinin qaçması yanlara və yaxud sidik buraxması, aşırı tərləməsi, o cümlədən qızdırma halı və sonunda isə qıc olma halları ilə göstərir. Yəni, ola bilər ki, bu qıc olma halı birdən-birə də başlasın və yaxud durduq yerdə sakit dayanıb 1-2 dəqiqə reaksiya vermədən bu qıc olma mərhələsinə keçə bilər. Bu məhz qıc olmada ilkin mərhələdir. Həmin insanlar bilmədən həmin ana reaksiya verə bilmirlər. Yəni, ola bilər ki, həmin insan dilini dişləsin, ola bilər ki, həmin insan sidik qaçırması olsun, ola bilər həmin insan sizi eşitməsin, sizə elə gəlir ki, eşitmir və o həmin anı da sonra xatırlamayacaq. Bu həmin anın tutulmasıdır. Ondan sonra artıq həmin insanda qıc olma ortaya çıxır. Və bu uşaqlarda təbii ki, çox müşahidə olunan haldır və insanlar buna aşırı şəkildə reaksiya göstərə bilirlər. Bu uşaqlarda müşahidə olunduğu üçün uşaqlarda kökündə qızdırmaya, qızdırmanın arxasında dayanan isə infeksiyon xəstəliklərə bağlı ola bilər. Bu an üçün etməli olduğumuz önəmli amillər var. Bu an üçün hər bir valideyn və yaxud küçədə, hər hansı bir yolda belə bir insan gördükdə ən önəmli edəcəyimiz sakit qalmaq və həmin insanın kənar zədələrdən qorunmasına çalışmaqdır. Bu halda əgər bir insan qıc olma keçirirsə, bu qıc olma bir neçə dəqiqə davam edib sonradan sakitlik mərhələsinə keçə bilir. Ona görə heç vaxt çalışmayın ki, qıc olma mərhələsinə keçmiş insanın ağzına barmağınızı soxasınız və yaxud ağzını açıq saxlayasınız. Bu kimi hallarla siz qıc olma halında olan insanın həyat keyfiyyətini aşağı salmış olursunuz. Ola bilər ki, siz barmağı salırsınız, barmağınızı dişləyə bilər, istəmədik halda öz dilini dişləyə bilər, nəfəs almada ona çətinlik yarada bilərsiniz, hansı ki bu doğru addım deyil. Dediyim kimi, sizin ilk öncə etməli olduğunuz məhz həmin insanı sadəcə qorumaqdır ki, o ətraf başını vurmasın və yaxud əlləri təhlükəli bir yerdədirsə, əlləri və yaxud bədən üzvləri hər hansı bir xəsarət almasın. Bunu etdikdən sonra artıq əgər imkanınız varsa, təcili yardıma zəng eləməlisiniz. Belə bir imkan yoxdursa, artıq həmin insanı xəstəxanaya çatdırmalısınız. Bu, sizin edəcəyiniz ən önəmli yardımdır. Siz bunu edə bilərsiniz. Bu, ilkin tibbi yardımdır. Və bundan başqa artıq o sakitləşmə mərhələsinə keçdikdən sonra axtarılır görək bunun arxasında nə səbəb yanır. Sizin
önemli vəzifəniz həkimə çatdırmaqdır. Çünki həkimə çatdırdıqdan sonra bu qızılmaların qarşısı məhz dərman vasitəsilə bədəni sakit vəziyyətə çox rahat şəkildə keçirmək mümkündür. Ona görə bu insanlara aşırı hərəkətlilik olur və bu hərəkətlikdən dolayı bədən zədələnməsi müşahidə oluna bilər. Təbii ki, uşaqlar da hiperaktiv olur və özlərini itirmiş vəziyyətdə ola bilirlər. Bu, sizdə qorxu yaratmasın. Sadəcə edəcəyiniz birinci olaraq həkimə çatdırmaqdır. Həkimlər də sedasiya vasitələrini istifadə etməklə birinci uşağı bu və yaxud böyük bir insanı bu haldan xilas etməyə çalışırlar və bundan sonra baxırlar görək həmin insanda arxasında bunun nə dayanır. Təbii ki, bunu müəyyənləşdirmək üçün birinci baxırlar görək həmin insanda qızdırma varmı? Qızdırma varsa, deməli, həmin insanda infeksiya var, buna bədən reaksiya verir və sonraki addım isə bu infeksiyanın haradan olduğunu tapmaqdır. İnfeksiya ağır gedən bir infeksiya da ola bilər, yüngül keçən bir infeksiya da ola bilər, bu meningit da ola bilər, ağır keçir. Bu artıq növbəti mərhələlərdir ki, biz baxırıq görək bu qızdırmanın arxasında nə dayanır. Bundan sonra sakit bir halda, xəstə sakit bir halda keçirildikdən sonra artıq qan analizi alınır, sidik analizi alınır. Bu müayinələr vasitəsilə artıq müəyyən olunur ki, arxasında nə dayanır. Diaqnoz qoyulduqdan sonra artıq müalicəsi tətbiq edilmiş olur. Ola bilər ki, vitamin çatışmazlığı da ola bilər, ola bilər ki, element çatışmazlığı ola bilər, maqnezium çatışmazlığı çox müşahidə olunur və bu tutulmalar, qızılmalar ayaqlarda özünü göstərir. Uşaqlarda çox olmur, dediyim kimi uşaqlarda daha çox infeksiyon xəstəliklərə bağlı ola bilər. Amma bir şey tapılmadıqda sonraki mərhələlərdə ola bilər rentgen müayinəsi və yaxud başın tomografiya müayinəsi aparılır. Çünki ola bilər hər hansı bir insandır, başında qanama var, bu halda da o özünü tutulmalar şəklində göstərə bilər. Və yaxud hər hansı bir element çatışmazdır. Element çatışması niyə ola bilər? İnsan hər hansı xəstə olan zaman çoxlu qusma qaytarması varsa, ishalı varsa və yaxud nəcislə və yaxud qaytarma şəklində elementlərin itkisi baş verir və bədəndə. Bu da ki, bədəndə məhz qızılmaları gətirib çıxarda bilər. Amma heç bir xəstəlik olmadan qızılmalar baş verirsə, ola bilər qızdırması var və heç kəs bunu hiss eləməyib. Sadəcə qızdırma dərmanı ilə əslində bu qızılmalar aradan qaldırılır və təbii ki, sedasiya dərmanları vasitəsilə ikili müalicə aparmaqla bu qızılmalardan qurtulmaq mümkündür. Bir də bunun arxasında məhz epilepsiya dayana bilər. Epilepsiya uşaqlarda çox çıxmır, amma bu gənc yaşlarda özünü göstərə bilər. Ona görə bu qızılmalarda məhz böyük insan da olsa, uşaq da olsa birinci vəzifə həmin insanı kənar təhlükələrdən qorumaq və mümkün olduğu qədər həkimi tez çatdırmaqdır. Siz dediyim kimi əlavə hərəkətlər vasitəsilə əgər həmin insanın dilini ağzını açmağa çalışırsınızsa, bu kimi yollardan istifadə edirsinizsə, artıq siz bu insana kömək etmiş yox, həmin insanın dediyim kimi daha çox zədələnməsinə gətirib çıxardınız. Bu belə bir hal olduqda sadəcə həmin insanı müşahidə eləmək və bacarsınızsa onu tez bir şəkildə həkimə çatdırmaq lazımdır. Əsasən bu kimi tutmalar bir müddət sonra bir neçə dəqiqə davam edir və keçir və həmin şəxs sonra özünə gəlir. Həmin an üçün nə olduğunu bilmir, amma buna baxmayaraq o normal həyat fəaliyyətini davam edə bilir. Əgər bu uzun şəkildə davam edirsə, bu dediyim kimi arxasında önəmli bir amil dayana bilər, bu beyin qanaxması ola bilər və beyni şiş xəstəlikləri ola bilər. Amma təbii ki, bu həmişə olmur. Ona görə çalışın ki, bu halda həmin insanı sadəcə qoruyasınız. Və bu ikili dərman müalicəsi apardıqdan sonra həmin insanda bu tutulmalar aradan qalxmış olur. Və ən önəmli amil isə, əgər qızdırma varsa, bunun arxasında dayanan infeksiya səbəbi tapılmalıdır. Çünki infeksiyon xəstəliklər axırda gedib beyni tutan meningit kimi xəstəliklərin ortaya çıxmasına və ağırlaşmasına səbəb ola bilər. Bu ağırlaşmaların isə sağalması artıq gec olur. Amma ümumi anlamda sadəcə yüngül bir infeksiyaya bağlı qızdırma isə bu xəstəliklərin aradan qalxması və qızdırmanın aradan qalxması ilə artıq uşaqlar da böyüdükcə bu qızılmalar tutulub gedir. Ola bilər ki, heç vaxtda bir həyatında belə bir hal yaşamış olmasın. Dediyim kimi, yuxarı yaşlı insanlarda isə epilepsi tutmaları ola bilər. Bu kimi insanları
gıcık yaradan faktörlerden uzak tutmak lazımdır. Yaşlı insanlar da içkiden uzak olmalıdır. Stres faktörler bu kimi ışığın aşırı təsiri de olabilir. Kofe olabilir. Çox tünd çay da olabilir. Bu kimi amillər uşaq da olabilir. Məsələn, məktəbdə stres durumu yaşayır və ev tapşırıqlarından dolayı stres yaşayabilir. Sizə deməz, amma uşaq da olabilir ki, öz daxilində stres yaşasın, öz yaşına göre. Ona göre bu insanları sadece qıcıqlandırıcı amillərdən uzaq tutmaq və bu qıc olmalardan qurtulmaq mümkündür. Bu video ümid varım sizler için faydalı oldu dostlar. Çalışın bu insanları qoruyasınız. Sadəcə zədələnməsinin qarşısını almaq və vaxtı-vaxtında həkimə çatdırmaq lazımdır. Bugünlük bu qədər dostlar. Sağ olun, sağlıqla qalın.